Uzun sürən amansız xəstəlikdən sonra qazimiz vətən müharibəsi iştirakçısı Zülfüqarov Asim Abduloğlu dünyasını dəyişdi. Asimin nəşi Siyəzən rayonu Cümə məscidinə aparılacaq. Qeyd edək ki, körpəlikdən atasız böyüyən Asim ailənin tək oğul övladı idi. Allah rəhmət eləsin. Müdafiə Sənayesi Nazirinin müavini general-mayor Mehman Baxışovun ailəsində ağır itki baş verib. Nazir müavininin həyat yoldaşı Mehriban Baxışova dünyasını dəyişib. Qeyd edək ki, 1959-cu il təvəllüdlü Mehman Baxışov 2020-ci ildə nazir müavini təyin edilib.